Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin sabiq sədri Tağı Əhmədov kafedra müdürü olduğu Azərbaycan Memarlıq və İnşaat Universitetində sərhədindəki problemlərlə bağlı 6 aydır işə çıxmır. Bununla bağlı Yeni Sabah saytı məlumat paylaşıb. Universitet əməkdaşlarının sözlərinə görə mövcud qeyri-müəyyənlik universitet rəhbərliyini də narahat edir. Tağı Əhmədovun işə çıxmaması kafedrada işlərin axsamasına səbəb olub. Buna görə də rəhbərlik iki dəfə Əhmədova vəzifəsindən istifa verməyə təklif edib. Amma o həmişə bu təklifi qulaq ardına vurub. Qeyd edək ki, texnik elmlər namizədi alimlik dərəcəsi olan Tağı Əhmədov 2 dərslik və 5 dərs vəsaiti 6 metodik vəsaitin müəllifidir. O, əməkdar mühəndis fəxri adına layiq görülüb. Xatırladaq ki, Tağı Əhmədov onurğa beyin iltihabından əziyyət çəkir və əlil arabasına möhtac qalıb.